Yusif Səfərov layihəsi çərçivəsində adı çəkilən küçənin Sabit Orucov və Mehdi Mehdizadə küçələri ilə kəsişməsində quraşdırılan yeni işıqforlar bugündən etibarən test rejimində işə salınaraq təhlillər aparılır. Bakı şəhərində nəqliyyat şəraitinin yaxşılaşdırılması istiqamətində həyata keçirilən layihələr çərçivəsində paytaxt üçün xüsusi əhəmiyyət kəsb edən Yusif Səfərov küçəsində yol qovşağı yaradılıb. Bu yol qovşağı vasitəsilə şəhərin qərb və şərq hissəsini əlaqələndirən əlavə 2 dəhliz təşkil olunub. Hazırda qeyd olunan yol ayrıcılarında işıqforlar fəaliyyət göstərir. İşıqforla tənzimlənən yol ayrıcılar vasitəsilə Xətai metrosu istiqamətindən gələn nəqliyyat vasitələri şəhər mərkəzinə, Mehdi Mehdizadə və 28 may küçələri vasitəsilə daha rahat formada daxil ola bilərlər. Eyni zamanda şəhər mərkəzindən Xətai və Ağşəhər istiqamətində, eləcə də Heydər Əliyev prospekti istiqamətində gedən nəqliyyat vasitələri Nizami və Sabit Orucov küçələri vasitəsilə rahat hərəkət edə bilərlər. Qeyd etmək istəyirəm ki, daha öncə Yusif Səfərovun şərq və qərb hissələrini əlaqələndirən koridorlar 2 ədəd idi. Bunlar Neftçilər, Nobel prospektləri koridorları və Afiyətin Cəlilov Üzeyir Hacıbəyov koridorları idi ki, xüsusilə günün 2 saatlərində bu küçələrdə yüklənmə olurdu. Çünki alternativlər yox idi. Eyni zamanda Ağşəhər istiqamətinə gələn nəqliyyat vasitələri 28 may küçə istiqamətində hərəkət eləmək üçün 100 səfər onun sonunda yerləşən geri dönmə yerindən istifadə edirdi ki, bu da məsafənin lüzumsuz olaraq 1,5 kilometr artmasına səbəb olurdu. Və bu layihənin təşkili ilə qeyd etdiyimiz problemlər, belə deyim, nəqliyyat vasitənin sıxlığı qismən aradan qalxacaq, eyni zamanda sürücülərin lüzumsuz məsafə qət etməyinə ehtiyac qalmayacaq. Bununla da həm atmosferə atılan zərərli tullantıların qazların həcmi azalmış olur, həm də sürücülər yanacaq sərfiyyatının azalmasına nail olur. Əvvəl artıq yol sürürdük, vaxtımız gedirdi. Bundan başqa benzinimiz, yanacağımız gedirdi. İndi rahat, çox gözəl. Yəni tıxaca da düşürdünüz həm də? Bəli, təbii ki, təbii ki. Kim fikirləşibsə, çox sağ olsun. Oradan gedib fırlanmaq üçün tıxaca dirənirdik. Yəni ki, oradan gedib fırlanmaq, qayıtmaq çox vaxt çəkirdi. Tənzimlənibsə yol qaydaları, probka yaranmır əvvəlki kimi. Gedirdim, orada probka olurdu. Buradan dönürəm, solda evimdir. Çox rahatdır mənim üçün. Həmçinin bu layihə çərçivəsində həm Mehdi Mehdizadə, həm də Sabit Orucov küçələrində əsaslı yenidən qurma işləri həyata keçirilib. Hər iki küçədə piyada təhlükəsizliyi əhəmiyyətli dərəcədə artırılıb, yeni parklanma yerləri təşkil edilib, üfüqi nişanlanma xətləri çəkilib və yol nişanları quraşdırılıb. Qeyd edək ki, bu layihə ölkə başçısının tapşırığına əsasən icra edilib.